baxın, bax belə bir yerlərdə yaşayırlar, məcburi köçürlər. Burada insan yaşayar sizin fikrinizcə? Komissiyanın sədri Eldar Zeynalov, Sənan Hüseynov. Bir dəfədə nə ola, belə insanlara ev verin, nə tabi bəsirin, nə öz bildiyiniz kimi verdiniz. Bax da, burada insan yaşayar, gəlib burada yaşaya bilərsiniz bir gün. Heç burada olmuşsunuz siz. Orada olmuşsunuz, orada arxadakı evlərə bax, məcburi köçkünün yaşadığı evə bax. Buna bax, buna. Ev deyirsiniz buna siz. Bir gəlin baxın, görün bura nə qədər qanunsuz sayğaclar qoymuşsunuz, qanunsuz burada. Bunlar 25 ildir qalıblar bu həyətin, bu traktorların içində, bax da. Burada insan yaşayar, baxın da. Gəlin də bir dəfə də gəlin siz də baxın da nə olar ki? Və Azərbaycanlı deyilsiniz. Siz də cənab prezidentə sədaqətlə xidmət edirsiniz, biz də sədaqətlə xidmət edirik. İndi burada görə siz sədaqətlisiniz, yoxsa biz sıravi vətəndaşlar. Bizim əqidəmizi döndərə bilməyəsiniz. Başa düşürsünüz siz bizi. Bu yazıqdır, bu kişiləri kömək eləyin, belə durum ola. Bu nə, bu deyə ona bax, vaqonun içində yaşayırlar. Bax da, gəlin bir baxın da. 25 dənə ailənin var, söz vermişsiniz ki, Kürdəxaniyə Rövşən müəllim özü şəxsən mənə deyibdir. Eldar müəllim də dəftərinə yazır, özlərinin dəftəri var, elə bir bazar dəftəridir. Yazmışdınız da, və nə oldu, indi bunlara niyə qaz edirsiniz? Və nətər olacaq bunun axırı? Ardında göstərəcəm sizə, baxın görün insanlar nə şəraitdə yaşayır. Deməli, əziz dostlar, yenə də bir təkrar edirəm, Binəqədir rayonunu təmir tikinti idarəsinin, bax burada yaşayan məcburi köçkünlər, bunların mətbəxi, fikir verin, buranın mətbəxidir, bax göstərəcəm sizə, bax, burada, cavab burada, bunların həyətidir də, o yaşayışlarına bax, bu da, bunların fənərkədən tualeti, o cakuzi də öyle bu. Bu cakkuzi deyil, başa düşürsünüz, mənim komissiyada oturanlar, o saxta evlər verir sizi, bu da onun hamamı. Baxın da bizim məcburi köçkünlərin çimdiyi yerə baxın. Baxın, görün nə cür yerdə çimirlər. Baxın, bax, girim görsədim sizə. Bax, bu bunların tuzu. Baxın, hansı zamanədə yaşayırıq, ha kişi? Hə? Hansı zamanədə yaşayırıq? Hansı zaman, bu da bunların pal-paltarları. Baxın, görün mən ara girmişəm. Bax, hamam. Hamamlarda bax bunların. Binəqədir rayonu təmir tikinti deyə, bax bu da sudur, deyərlər birdən yaşayır, bax bu da şampunları. Baxın, haradadır bu, harası bir yerdə belə bir şey var, hə? Bunların hamısı sizin günahınızdır. Bu məcburi köçkünlərin hüquqlarını qorumursunuz, problemlərinə yanaşmırsınız, axtarmırsınız. Şablon məktub. Kürdəxanı qəsəbəsinə söz vermişdiniz Məhəmmədli yerə, bax bu ailələrə, 25 ailələrə. Nazirlər kabinetinə müraciət ediblər. Qasqınlar komitəsində dəfələrlə olublar. Komitənin sədrinlə görüşüblər. Rövşən müəllimlə də görüşüblər. Da, utanıram, mən təhsilat izi çəkməkdən. Mən utanıram, amma mən baxıram, görürəm ki, yox, burada oyun gedir. Kimin pulu var, gedir qabağa. Nətəsən, qaqaş? Nə var, nə yox? Salıb, siz çəmirəm, narad. Nətəsən? Siz neçə alə yaşayırsınız burada? Bacım, danış, narad olmaq, sən görsətmə. Neçə aləsin? Hə? Yox deyir də bir ki, atan yoxdur. Hə, yaxşı, deyir orada, yaxşı. Bax, gördüyünüz basaq, bura sizin evdir də? Bəli. Hansı rayonun məcburi köçkünsən? Füzuli rayonun məcburi köçkünsən. Füzuli rayonun məcburi köçkünsən. Neçə ildir burada yaşayırsın? Mən elə məcburi köçkünlük, qasqınlık olanda yaşayırım. Bax, bir dəfə buradan görsətmişik, yadına gəlib, bir dəfə gəldim görsətdim. Bura sizin hamamdır, elə də öyr. Bu da sizin əyaq yoludur, hə? Bəli, bax, bununla bağlı müraciət eləmişsiniz də dəfələrlə. Yenə də zəng elədiniz, yenə də gəldi. Sizə nə deyilmişdi? Bizə deyilmişdi ki, sizə birinci gündə kvartal köçürməsində, məcburi köçkünlər komitəsində siz qeydiyyatı alınırsınız, köçürüləcəksiniz. Hara köçürüləcək? Mənə də deyilmişdi ki, Rövşən müəllim də deyilmişdi. Mən bunu da keçdim, Eldar müəllim var orada, komissiyanın sədri. Ona da deyilim, götürdülər, yazılar olan dəftərləri var. Belə dəftər, bazarda dükanda qoyulur, elə dəftər. Yazdılar ki, Binəqədir rayonunu təmir tikinti idarəsi köçürülməliydi Məhəmmədiyə. Mən biləni. İndi də sizə nə deyiblər? Təzən nə deyirlər sizə? Deyirlər gedin hələ bu yaşayışı yaşayır. Valla mən əvvəl bir-iki-də mən onun hər ikisinin qəbulunda olmuşam. Şəxsən mən. Biz olmuşuq. Müraciətimiz eləmişik. Deyəmiş ki, biz xaric edəm, bu qış, bu yağışda, suda heç qalmayaq burada. Xaric edəm, biz xaric eləmişik ki, biz Məhəmmədiyə birinci köçürmək yerinə köçürdüm. O da demişdilər ki, yaxşı, sonra da indi bilmirəm da, niyə belə. O barakda da yaşayırlar deyə orada, hə? Burada neçədən ailə var? Burada haradasa 20-dən yuxarı ailə var. 20-dən yuxarı ailə var. Bura nə gedir? Bura Azərkən Təmir Tikinti İdarəsinin binası. Köhnə keçmiş al. İndi gedir Təmir Tikinti İdarəsi. İndi də Təmir Tikinti İdarəsi gedir. Aha. Məşhur yerdir. Bura deyə bax, bundan məşhurdur. Deyə belə hamamla. Mənim gəlinimi, bizə istəyəm. Bax, gedirəşmirik. Bax,
cihazinə baxdınız orada? Gördüm, görsətdim, görsətdim. Niyə bax orada? Çəkdim onu ki, görsətdim. Yerim yoxdur, ora girmişəm. A, gör, nə gözə, nə gözə sadə vətəndaşlarımız. Dövlətçiliyi olan, cənab prezidentin siyasi kursunu dəstəkləyən, hörmətli Mehriban xanımın siyasi kursunu dəstəkləyən, ulu öndərçidirlər, Heydər Əliyevçi. Mənim hamız, yerim yoxdur. Bəzə siz baxın da, nə bunlara, nə olar ki? Gəlimin cihazlarını girmişəm yağış altında. Bax, orada görürsünüz. Görürəm, qardaş, görürəm, görürəm, görürəm. Bir daha da müraciət edirik, vətəndaşların müraciətinə baxın. Bu, məcburi köçkün deyil, ta. Azərbaycan Respublikasının vətəndaşıdır. Məcburi köçkün sözü sizə lazım idi. Siz də işinizi altdan-altdan görürsünüz. Bizə lazım deyil. Biz doğma torpağımızdayıq. İnşallah tezliklərinə də ümid etmirik. Ya tezliklə qaydasıyıq. Bizi bir dəfə də köhkülüyündə ancaq tikinti, tikinti, tikəcəyin, quracəyin, dağıdacəyin, sökəcəyin, ayrılan vəsaitdə götürüb aparacaqın. Hara aparırlar, özləri də heç bilmirlər. Cənab prezidentin bizə yaratdığı şəraiti kim dağıtsa hamısını ifşa edib deyəcəm. Hamısı maliyyəsinə kimi deyəcəm, məcburi köhkülərdə hamısı məlumatda olacaqlar, narahat olmayın işlər. Deməli, əziz dostlar, bax bu gördüyünüz uşağın adı nədir? İlham. Deməli, bu uşağın neçə yaşı var? 3 yaş var. Bir nəqədə təmir tikinti idarəsində yaşayır. Bax, bu dəqiqə hal-hazırda. Cənab Prezident Ali Başkomandan İlham Heydaroğlu Əliyevin adına qoyulubdur. Bax, bunun uşağın adı. Şərəfinə qoyulubdur. Maşallah olsun, maşallah olsun. Hərbi formadadır. Görürsünüz, bir nəqədə təmir tikinti idarəsində. İnşallah tezliklə də bu uşaq sevinər. Oradakı əmrləri bilir də mən nə deyirəm. Bizim bunu sevindirsin. İnşallah, inşallah. Deməli, əziz dostlar, hal-hazırda. Bura nə yedir? Burada biz gəlmişik, gənə də deyirəm. Bax, görsünüz, məcburi köçkünlər. Gəlmişik bunlarla görüşəyə, bunların dərdini dinləyə. Bunlar qalıbı çıxılmaz vəziyyətdir. Biri gedir yol tərəfə, biri gedir nə bilim o tərəfə. Başlarını itiriblər. Çünki hələ də bilmirlər ki, bunlar hara gedəsidir. Hara köçürüləsidir. Biri deyir Qobur Park 1, biri deyir Kürdaxanı, biri deyir Qobur Park 2, biri deyir Qobur Park 4. Və bir dəfə də bunların öz torpaqlarını deyin. Nə olar ki? Bunu demək çətindir ki. Deyin də bunları deyir, ümid verin. Sizə nə deyirlər? Bax, getdiniz qəbul. Nə deyirlər? Bax, sizə nə deyirlər? Qobur birinci gələndə Röşəm əlimi qəbulla. Röşəm əlimi, Allah razı olsun. Yüksək səviyyədə bizi qarşıladı. Bizim yaşayış şəraitimizdə şifahi şəkildə tanış oldu. Tanış oldu. Bizə nədir? Köçürməyə ilə bağlı məlumat verdi ki, inşallah Kürdaxanı köçərsiniz inşallah. Kürdaxanında ki, indi Kürdaxan açılış olub, bu yaxınlarda şəxsən özüm getmişəm. Eldar müəllim qəbulunda olmuşam. Eldar müəllim gətirib ki, şeydə nədir? Qobu parka köçəcəksiniz. Gətirdi hələ köçürülmək söhbəti yoxdur. Gedin oturun yerinizə. Biz bilmirik. Kim deyir onu? Eldar dedi bizə. Eldar o mən orada olanda. Siz orada olanda Eldar müəllim dedi ki, hansı hərdən üstü yazılıb, nə yazılsın üstü. Deyəmədiniz ki, çəkil yazılır. Çıxın çölə. Nəyə görə dövlətin idarəsində məni qovmalı idi? Bu, əziz dostlar, bura bunların mənzili deyil. Bura bir dənə yer var, idarə kimi qıraqda gətirmişik, bunların evlərinin heç girləsi deyil. İndi birindən də görsədəcəm, sizə görsətdim də bəyaqlar evlər. Bunlar hələ belə yerə girəndə, bura girəndə sevinirlər. Bizə deyilir. Deyirlər ki, nə gözəl yerdir, burada yaşayardır. Gör nə deyir, bura mı ofisdir? Gətirmişik, bura ki, Allah ömrünüzün eləsi, Mehriban xanım, hörmətli prezidentimiz bizim üçün şərait yaradır. Verin də, bizi də sevindirin də. Bizim villalarımız qalıb. Füzuli rayonunun Mobilhaziyyə küçəsində mənim villam var idi. Kansız bərtəbəliyim var idi. Mən indi damxalarda şalvarla yatıram. Uşağın yanında uşaq evlənib, ailəlidir. Bir otaqda olmasam da. Beş qonaqlar bir səbəb bizə lazım deyil. İnşallah. Ayrıca, gerək bizim... Gerək çəkin. Buranın bir dövmanı deyil. Azərkənd təmir ikinci darəsi. Təmir ikinci darəsi. Dəhələrlə müraciət edəm. Mən Kağızını alır, mən kağızım sənin dəftərinə yazmışdım, siyahıya yazmışdım, Kürdaxan ərzə yazmışdım. Nə kağızı, nə kağızı? Ərzə yazmışdım, orada verir. Ərzə verir. Nazirlikdən bizə kağızı ki, məktubumuza cavab gəlmişdi, həmən o kağızı məktubu. İlk növbədə sizi köçürürük, ondan da belə cavab çıxmıyor. Ondan da bəli 3 dənə yerlə qəsir bələ köçürürlər də sizi köçürürlər. Köçürürlər də xəbər yox. Bu xalqın adından, Fətibə xanımın adından məktub gəldi və qeyrilər, məcburi köçürürlər üçün. Sizə deyir ki, birinci növbədə köçürülər. Bağlıdır. Amma nə deyir ki,
Kamışa gelir mi? Bu gelsin, bu uzun da işim yok. Bu modelce de kamışa gelir mi? Gelen yok işim yok. Bu modelce de bir yer kamışa gelir mi? Bir tane yer var. Gene bizim evde o gene görsen. Gene görsen. İnşallah yapılır. Sabır ol. Biz gene de diyelim sakitler oturalım. Oturan takmamızın içinde gören ne karar verecek? Sizinle bağlı. Bir ne geldi? Təmir tikinti. Günde de bir tane arzı yazıp yolluyorlar. Her gün üç cevap da veren de yoktu. Bunlar ne çeşit bir şey? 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 25 ayda. 25 ayda. Eşit de bir de demin ki bayram insanları ihtişaşacak. Bir yere panik yaydılar. Yaydılar ki bayram insanlık dövlətin üstüne kaldırırlar. Ben insanları çağırıram ki dövlətimizi cənab prezidentimiz yazıb burada səxavətli olalım. Prezidentimiz bir de görüşürüz. Ben bunu deyirim. Eşit de siz mənim Sənan Hüseynov. Eşit. Eldar Zeynalov. Eşit de bir günlerde gelin gelin burası görün burada neler var. Eldar Zeynalov. Təqibat yaratmıyor. Özümüz getmişdi. Şəxsən mənlə bu mənim kızımdır. Özümüz getmişdi. 15 nəfərdən Eldarın qəbuluna girdik. Eldar biz içəridən qovdu. Eldar mənimlə xahiş edirəm. Gəlsin biz. Röşən müəllim. Röşən müəllim. Xahiş edirəm. Bura köməkli yerim. Mən bir dəfə bak deyim sizə. Dekabr ayıdır. Bayağı deyirsən sağlı yazılarda məndədir görsədənlər. Mən Röşən müəllimi dəvət elədim bura. Mənə söz verdi ki gələcəm. Dedim ki, gəlin bir dəvə, heç olmasa bunları görün, yaşayışı və bunların təhrik edin, de insan bunlar. Mənə söz verdi, gələcək, sonra işləri oldu. Nə oldu? Mənə yazdı ki, ged ora, həmin ora, bir nəqədi təmir dikidiyə. Mənim adımdan, o insanların adına salam deyən, yazını görsədəcəm sizə və onların bayramını təbrik edəcək. Gələrdi özü təbrik edəyərdi bizim bayramımızı, sevindirərdi, bu uşağı sevindirərdi. Bu uşaq aprel ayının birində müharibə gedə-gedə, bu uşaq anadan olanda bunun valideyni seçdik ki, prezidentin adı, hörmətli İlham Əliyev cənablarının adı bu uşağa qoyar, bu uşaq onunla tutarsın. Bəh, bu nə oldu, bu uşağı sevindirsinlər də. Nə olar, bu uşaq bir kifin basın içində yaşayır, o bir uşaqda şəkər xəstəsidir. O xəstədir, evin içində rahat şəraitin yoxdur bu uşaq.